Anın mərasimi ilk olarak şəhid Əbu Bəkir İsmailovun Kürdəmir şəhərində Heydər Əliyev prospektində yerləşən Baraliyevin ziyarət olunması ilə başlayıb. 3 nömrəli şəhər tam orta məktəbin şagirdlərinin ifasında müxtəlif şeirlər və kompozisiyalar nümayiş olunub. Sonra isə məktəb kollektivi şəhidin məzarını ziyarət ediblər. Bugünkü gün şəhidimizin doğum günüdür. 32 il öncə 10 fevralda şəhidim dünyaya gəldi. O mənə bir ana sevincini, ana olmaq sevincini bəxş etdi həmin gün. Bugün isə o mənim oğlum deyil, bütün xalqın oğludur. Bütün elin, Azərbaycan xalqının qəhrəman bir oğludur. Mən öz şagirdlərimin arasında vətənpərvərlik hissini duyuram. Onlarda olan vətənpərvərlik duyğusunu mən də yaşayıram onlarla bərabər. Şəhidimizin cənnətdəki yaşını təbrik edirik. Və inanırıq ki, çaldığımız zəfərə görə şəhidimiz rahat uyuyur, onun ruhu şaddır. Torpaq qanla qarşanda vətən olar deyirlər. Mən Azərbaycanlıyam. Şəhidlərimizin qanı bahasına biz bu sözü fəxrlə deyirik. Allahdan şəhidlərimizə rəhmət, qazilərimizə şəfa diləyirik. Onların anılarını əllərindən öpürük. Şəhidin anası Rəna İsmailova isə müəllimlərin və şagirdlərin bu kimi addımını yüksək qiymətləndirib. Qeyd edib ki, yeniyetmələrin və gənclərin vətənpərvərlik ruhda böyüməsi vacib amillərdən biridir. Bildirək ki, şəhid Əbu Bəkir İsmailov 10 fevral 1990-cı ildə Kürdəmir şəhərində anadan olub. Baş leytenant Əbu Bəkir İsmailov aprel döyüşlərində Mayor Təbriz Musazadə və Urfan Əlizadə ilə birlikdə idarə etdiyim 24 helikopteri ilə 2016-cı ilin aprel ayında baş verən döyüşlərdə Lələtəpə yüksəkliyinin alınmasında iştirak edib. Döyüşlər zamanı 24 helikopteri düşmən tərəfindən vurulub və helikopterdə olan heyət üzvləri qəhrəmancasına şəhid olub. Şəhid Əbu Bəkir İsmailovun və döyüş yoldaşlarının cənazəsi Bakı şəhərində yerləşən 2-ci Fəxri xiyabanda dəfn olunub. Ölümündən sonra göstərdiyi qəhrəmanlığa görə Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin sərəncamı ilə Azərbaycan Bayrağı ordeni ilə təltif olunub. Allah rəhmət eləsin. Şəmistan Fikrətli Aqil Əsədov, Dünya TV.